İlk xəbərimiz Hacıqabulda baş verən dəhşətli yol nəqliyyat hadisəsi ilə bağlıdır. 4 nəfər dünyasını dəyişib. Qəza zamanı ölənlərdən üçünün də bir ailənin üzvləri olduğu deyilir. Hadisə Bakı-Qazax yolunun Hacıqabul rayonunun Nəvayi kəndi ərazisində baş verib. Göygöl rayon sakini 46 yaşlı Namiq Məmmədova məxsus Mercedes markalı minik avtomobili hərəkətdə olarkən sürücünün nəzarətindən çıxıb. Nəticədə Mercedes yoldan çıxaraq aşıb. Bir neçə dəfə çevrilən maşın tamamilə yararsız hala düşüb. Hadisə nəticəsində avtomobilin sürücüsü və maşında olan 3 sərnişin, 1970-ci il təvəllüdlü Kərimov Nəsib Sabitoğlu, onun həyat yoldaşı 42 yaşlı Kərimova Rita Mamed qızı və 21 yaşlı Kərimova Əminə Nəsib qızı hadisə yerində dünyasını dəyişiblər. Qəzada həlak olan sərnişinlər bir ailənin üzvləridir. Onların paytaxtdan yaşadıqları Gəncə şəhərinə getdikləri deyilir. Faktla bağlı cinayət işi başlanılıb. Araşdırmalar gedir. Qəzanın səbəblərini müəyyən etmək üçün avtotexniki ekspertiza təyin edilib.